Mənim bağlı çağalığım Sovet dövrünə qabat geldi. Mənim çağalarım bolsa bağlı dövründə özyer. Bunlar Sovet ve Türkmen bağlılıkları bir-birinin devamı. İkisem yalan, ikisem propaganda. Xalqı aldamaq, oynamaq üçün sən bağlı deyərlər. Amma xalqın içində kələsi işləyən adamlar ozalar həm nəhil terror dövlətində yaşayanını bilərdi, həzirən bilər. Bu bilməz yalı həm edilən ok. Rejim özünə səhəl akıllı bulanaq parş edər. Misal üçün, Türkmen kanunları adamın özünə qarşı, qarındaşlarına qarşı bərən görkəzməsini yuridiki gücsüz hesablayar. Amma Sovet dövründə həm həzir həm adama zor edib, aç xor saxlab, vurub yencib, çağlarını yesir zamin alıb, ayalını qızını zorlarız göz alında, özünü zorlarız deyən yalızatlara aidib, özünə qarşı görkəzmə verdiriyərlər. Onlar bunu gizləb həm durmayarlar. Boris Şahmuradova özünə qarşı görkəzmə verdirib, sonra televizorda görkəzdilər. Bu görkəzmənin yuridiki gücü yox. Türkmen kanunları şeylə deyib dur. Amma kanun dünya kağızda qalıyar. Türkmen yuristlərinin köpüsü Sovet dövründə həm həzir həm paraxor elitanın çağaları bulub, okuva tanış pul bilən giriyərlər və kanunu bilməlidir, kanunu eyərləməlidir həm öyütməyərlər. Dövlət, prezident ya partiya bolsa, bilə görə zorluğa repressiya dayanır. Onlar bu adama, onlar bir adama xassa ruhu daydan sağdın dəl deyib, son ona özünü öz aydan zatlarına qarşı bir zatla deyidirib, son şol qorxu basış aslında aytdırılan zatlar həm şol adamın özünə qarşı ulanyarlar. Yox, onlar bunu dinlə, Anna Sultan Kilova yalı adamlara qarşı dəl, bütün xalqa qarşı ulanyarlar. Bu onların xalqı qorxusmaqdakı terror aslında saxlamaqdakı esası quralı. Şu zatları ağır zəhmətdən bolsa, qorxudan göz açılmayan xalqa düşündürəcək olayan, başını eteyinə salıb, yakınlarına xop astına qoyub, haqqı azadlığı, haqqı baxt üçün görüşən az sanlı adamlara sağ olsun aydasım gəlir. Dovam, mərdlərə üstünlük. Anna Sultan Kikilova. Söyəmək mən bu cəxanda yarancaqla gün görməni, yaxşı görən beylə gündə öz acalma can verməni. İçib bolar şəmal yalı, çar tarafa ölsüb dursam, yan verməli bolar onda, qarşımda qayıt tuban görsəm. Dönmərin öz fikrimdən, atsalar da yanar oda, ömrüm boyu xizmət edəcək insan deyən belən sadə.